Məlikxanım Əyübov Ramal qızının nişanına dəvət etməyi. Son dəqiqə xəbərləri üçün kanalına abunə olmağı unutmayın. Müğənni Ramal İsrafilov, bibisi, xalq artisti Məlikxanım Əyübovanın onun qızı Nəzrinin nişan məclisinə dəvət etmədiyini deyib. Sənətçi bu haqqda 7 tamam proqramında danışıb. O bildirib ki, məclisə çağırılmayıb bibimi və övladını təbrik edirəm. Yəqin mən toyda iştirak edərəm. Nişana dəvətli değildim. Aramızda heç bir problem yoxdur. Yəqin ailə içində məclis olub. Nazrin və Mərdan xoşbəxt olsunlar. Qeyd edək ki, Nazrin müğənnim Mərdan Qazımovla nişanlanıb.